Bismillahirrahmanirrahim. Buradan 3-cü cild 31-ci dərsin davamını, yəni 3-cü hissəsinə keçəcəyəm. Və təqulu fi, yəni deyirsən, yəni məsələn görə el faracu qaribun. Faraz yəni qurtuluş yaxındır. El hakimu adilun, hakim ədalətlidir. La'allal faraca qaribun. La'alla ola bilsin ki, bəlkə ola bilsin, ümid edirəm mənalarını. Yəni ümid edirəm ki, qurtuluş yaxındır. La'alla da yəni innənin bacılarındandır. Yəni ümid edirəm ki, qurtuluş yaxındır. La'alla hakimə adilun, ümid edirəm ki, hakim ədalətlidir. La'alla mujiddə faizun, ümid edirəm ki, ciddi çalışan faizdəki yəni qalibdir, yəni qələbə çalan qalibdir. Lə'əllə hərfun mə'nəhu tərəccə. Lə'əllə deyir, yəni hərfdir, yəni onun mənası tərəccə, yəni ümid etməkdir. Yəni lə'əllə, yəni mənası ümid etmək, yəni olan, yəni hərfdir, mənası ümid etməkdir. Və yəkunu lişşeyil qaribi ləzi yutəvəqqəu xusuluhu. Və olur, yəni şey üçün, yəni yaxın bir şey üçün, yaxın şey üçün olur, hansı ki, yəni gözlənilir, yutavaqqa'u, yəni gözlənilir, məçhul formada, yəni gözlənilir, husuluhu, onun baş verməsi, yəni baş verməsi gözlənilən yaxın şey üçün olur, yəni işdən, yəni elə bir cümlədə işdən ki, yəni onun baş verməsi yaxındır. Məsələn, götürək, lə'əlləl fərəcə qaribun, yəni ümid edirəm ki, qurtuluş yaxındır, yəni yaxud da ümid edirəm ki, yəni hakim ədalətli, yəni baş verməsi, yəni mümkün olan, yəni baş verməsi yaxın olan bir şey üçün işlənir. Amma məsələn, əvvəldə məsələn demişdi leytədə isə demişdi ki, leytədə deyir, yəni baş verməsi gözlənilməyən uzaq bir şey üçün yəni olur. Yəni leytədə məsələn götürə misallardan biri, məsələn leytəl qamərə taliun. Məsələn kaş ki, ay, məsələn, zahir olaydı. Məsələn, bunun baş verməsi uzaq olan, yəni gözlənilməyən yəni bir şeydir. Amma ləəllədə isə, yəni deyir, baş verməsi, yəni yaxın olan, baş verməsi, yəni gözlənilən yaxın bir şey üçün, yəni işlənir, yəni ləəllə. وهي تدخل على المبتدا والخبر و او يعني داخل olur mübtəda və xəbərə mübtəda və xəbərə daxil olur fatansibul awwala və birinci nəsf verir və yəbqa thani marfuan və ikinci marfu qalır və la awwalu ismuha və thani xəbəruha birinci onun ismi ikinci isə onun xəbəridir. Həkəzə tərə ənnə innə ənnə kəənnə leytə ləkinnə لعل حروف تدخل على المبتدا والخبر دير وبلاجا görürsən ki inna anna kana layta lakinna wa la'alla yani demişdi ki bu 6 dənə hərfdir də bunlar yani 6 hərf yani beləcə deyir görürsən ki yani bunlar yani hərflərdir tədxulu alal mubtada və xəbərə mubtadaya və xəbərə daxil olan hərflərdir. Fətənsibul əvvələ və birinciyə nəsb verir və yusəmmə smuhə və onun ismi adlandırılır və yəbqə thəni mərfuən və ikinci mərfuən adlı halı qalır və lizəlikə yutsummiyyət xurufun müşəbbəhətun bilfi'l və deyir, yəni buna görə, yəni buna görə deyir, yəni summiyyətdə həmin o yusəmmə ki muzaridi idi, yəni məçhul formada. Bu da məçhul formadadır, mazidədir həmin fəilə. Yəni summiyyət mazidə, yusəmmədə muzaridə, yəni adlandırılıb. Yəni buna görə də yəni adlandırılıb hərflər müşəbbəhə, yəni bənzər hərflər adlandırılıb bil fəil fəilə. Yəni fəilə bənzər hərflər adlandırılıb. Yəni demiş ki, məçhul fəildə fail olmur, naib fail olur. Burada huruf sözü naib faildir. Məçhul həmin məçhul fəildən və naib fəildə demişdi adlı halda olur
müşəbbəhə də ondan, yəni sifətdir. Və deyir, yəni buna görə, yəni deyir, feilə bənzər hərflər adlandırılır. Yəni bu həmin 6 dənə hərf feil deyil, amma feilə bənzər hərflər adlandırılır. Yəni ona görə adlandırır. Yəni bir neçə səbəbi var. Yəni burada qeyd etdi. Yəni mübtəda və xəbərə daxil olur. Məsələn, birinciyə nəsb verir, ikinciyə isə raf verir, yəni adlıq halda qalır. Yəni feil də eyləncə ilə, məsələn, feil failinə raf verir, yəni adlıq halda edir. Xəbəri isə, məf'ulu isə təsirlikdə olur, yəni nəsb halda olur. Yəni bu da o cəhətdən, yəni feil kimi, yəni isimlərə təsir göstərdiyinə görə, yəni birini fəthəli, birini zəmməli elədiyinə görə. Və həmçinin başqa səbəblər də var. Yəni bir neçə səbəbə görə, yəni məsələn, feil kimi 3 hərfdən ibarətdir. Məsələn, feil də 3 hərfdən ibarətdir. Məsələn, bunlar da yəni ən azı 3 hərfdən ibarətdir və yaxud da burada məsələn 4 hərfdir. Burada 3 hərfdir. Yəni inna məsələn 3 hərfdir, bu 3 hərfdir, burada 4 hərfdir. Məsələn, feil kimi 3-4 hərfdən ibarət olduğuna görə və həmçinin bir şey də budur ki, sonu fəthə ilə bitdiyinə görə. Məsələn, feil mazinin də sonu fəthə ilə bitir. Bunlarda da yəni sonları fəthə ilə bitir. Yəni bu oxşar səbəblərinə görə yəni feilə oxşar hərflər adlandırılır. Tamrinu ddarsil hadi və 31-ci dərsin çalışması. Burada aslında fəthə yoxdur, səhv veriblər fəthəni. Əl-hadidir, yəni hərəkəsizdir. أدخل أن على الجمل الآتية ولاحظ ما يحدث فيها من التغير. دير أنني يعني aşağıdakı veya verilmiş yani cümlelere yani dahil et ولاحظ ve dikkat et yani يحدث yani baş verme manasını verir yani və diqqət et, yəni o şeyə ki, yəni baş verir fiha, yəni həmin o cümlələrdə minə təğayyür, yəni dəyişdə təğayyür, dəyişmə, dəyişiklik, yəni deyir və oradakı yəni baş verən yəni dəyişikliyə diqqət etkinən. Yəni məsələn, ənə daxil olduqdan sonra nə dəyişiklik gedəcək? Ona deyir, diqqət et. Əş-şəmsu sati'un. Güneş parlaqdır. Sati'a yani parlaqdır. Məsələn, buraya ənnəni daxil et. Burada aslında ənnə yox, inna daxil edilməli. Məsələn, inna şəmsə sati'un. Yəni, həqiqətən güneş parlaqdır. Mənasını verəcək. Yəni, burada dəyişiklik yəni, bu olacaq ki, məsələn, güneş sözü fəthələnəcək. Və olacaq innanın ismi, sati'a olacaq innanın xəbəri. Əl-ilmu nurun, elm nurdur. Əl-cəhlu zulmətun, cəhalət, cahillik, yəni zülmətdir, yəni zülmətdir. Əs-sidqu muncin, sidq, yəni düzlük, düz danışma. Muncindəki, yəni xilas edən, nicat verəndir. Əl-kəzibu muhlikun, kəzib də yəni yalan danışma, yalan. Yəni yalan, yalan danışma, muhlikun, yəni həlak edəndir. Yəni bunlara məsələn innanı daxil edə bilərsiniz. Məsələn, innal kəzibə muhlikun. Həqiqətən yalan, yəni həlak edəndir mənasını verəcək. Və ikinci qeyd edib ədxil kəənnə aləl cüməli ləətiyyəti. Burada aslında fəthə hərəkəsi. Deyir kəənnəni aşağıdakı cümlələrə daxil et. Burada kəənnəni daxil edəcəksən. Məsələn, النجوم مصابيح aslında مصابيح deyil burada səhv yazılıb مصابيح yazılıb çünki bu cür isimlər مصابيح məsələn مفاعل və ya مفاعيل vəznindədir bunlar bu cürünə vəzinlərdə olan yəni bu cəm isimlərdir bunlar yəni cəmi bildirir bu vəzində olan isimlər yəni bu isimlər yəni bu vəzində olan isimlər daim yəni tənvinsiz olurlar yəni heç vaxt tənvin qəbul etmirlər. Aslında məsabihudur bu. Məsabihu, yəni burada tənvin yoxdur. Ən-nucum, yəni ulduzlar, məsabihdəki, yəni çıraqdır mənasını verir. Ulduzlar çıraqdır. Amma bura məsələn kəənnəni daxil etsin. Kəənnən-nucumə məsabihu.
Kəənnə, yəni sanki ulduzlar çıraqdır mənasında. Əl-qəmərü siracun. Ay işıqdır, nurdur. Sirac da yəni işıq, nur. Yəni, burada məsələn kəənnə daxil edəcəksən. Xalidun əsədun. Xalid şirdir. Məsələn kəənnəni daxil etsin sanki Xalid şirdir mənasında. Əl-hədiqatu cənnətun. Bağça və yaxud da bağ, yəni cənnətdir. Bağ cənnətdir. Əl-kitabu sadiqun, kitab dostdur. Məsələn, bunlara kəənnəni daxil edəcəksən. Ra'i ləkinnə fi məkanil xali minəl cüməli təliyyəti və rubit əvaxirəsmihə və xəbərihə. Ləkinnəni qoy, yəni fi məkanin xali, boş yerlərə, yəni aşağıdakı cümlələr, aşağıdakı cümlələrdə deyir boş yerlərə, boş yerlərə, yəni məkandakı, yəni boş məkana, boş yerə, yəni ləkinnəni qoy, varubit, yəni hərəkələ, əmr formasındadır burada. Varubit, yəni hərəkələ, əvaxira, yəni sonunu, axırların, əvaxir, axır sözünün cəmidir, yəni axırlarını, sonlarını, ismihə və xəbərihə, yəni onun ismini, yəni ləkinnənin isminin və xəbərinin axırını, yəni hərəkələ. Məsələn, bura ələ əduvu qaviyyun, ləkinnən nəsrə qaribun. Ədu düşmən deməkdir. Qavidəki, yəni güclü, qüvvətli. Yəni düşmən güclüdür. Lakinnən nəsrə qaribun. Nəsrdəki kömək mənası da var, zəfər mənası da var. Yəni deyək zəfər və lakin zəfər yaxındır, qaribun yaxındır. Əs-suəlu səbun. Sual çətindir, səb yəni çətindir. Lakinnət tilmizə, burada fəthəli işlədəcək, və lakinnət tilmizə zəkiyyun. Lakin şagird zəkalıdır. Əş-şəmsu qaviyyətun, günəş güclüdür. Lakinnəl-cəvvə cəmilun, lakin hava gözəldir. Dördüncü deyir, ədəxil ləəllə ələ kulli cümlətin minəl cümləl-ətiyyəti və əşkil əxirə kulli kəlimətin minhə. Ədxil ləəllə, yəni ləəlləni daxil et ələ kulli cümlətin minəl cümləl-ətiyyəti, aşağıdakı cümlələrdən, yəni hər birinə ləəlləni daxil et. Əşkil də elə hərəkələ mənasını verir, əmr formasını, yəni əşkələ fiilinin əmridir. Yəni əşkil, yəni hərəkələ, əxiyara kulli kəlimətin, yəni hər sözün axırını hərəkələ, minhə, yəni ora, yəni oradakı, yəni hər sözün axırını hərəkələ. Əl-müsafiru qadimun. Müsafir, qadimdəki, yəni gələn, gəlir mənasında. Müsafir gəlir. Məsələn, burada ləəllən işləsə, ləəlləl-müsafirə qadirun. Yəni, ümid edirəm ki, müsafir gəlir, vaxtı gələcək, yəni gəlir. Əl-ğurfətu nəzifətun. Otaq təmizdir. Məsələn, bunlara ləəlləni daxil edəcəksən. Əd-dərsu səhlun. Dərs asandır. Əl-məsafətu qaribətun, məsafə yaxındır. Beşinci də ki, Ra'i hərfən münasibən fil məkanil xali min kulli cümlətin və əşkil əxirəl isməyni bə'dəh. Deyir, qoy hərf, yəni hərfi qoy, münasib bir hərf qoy, yəni o həmin o innə və bacılarından söhbət gedir, yəni münasib bir hərf qoy, fil məkanil xali, yəni boş yerlərə, yəni münasib bir hərf qoy, min kulli cümlətin, yəni hər cümlə, yəni hər cümlədəki, yəni boş yerə münasib bir hərf qoy və axırını, yəni isməyin, yəni iki ismin
Yəni ondan sonrakı, yəni həmin o qoyduğun hərfdən sonrakı iki isimin axırını hərəklə. Məsələn, yəsurruni, bura bir yəni hərf qoyacaqsınız. Məsələn, nəticətu hasənətun. Yəsurru sevindirmək mənası verir. Məni sevindirir. Məsələn, bura ənnə qoysa, məsələn, ənnən nəticətə hasənətun. Məni sevindirir ki, nəticə yaxşıdır. Nəsə belə bir məna verəcək. Yəni bura ənnə qoymaq olar. Məsələn, bunlara özünüz bir hərf qoyacaqsınız. Əl-validu müəddəbun, yəni ata tərbiyəlidir. Məsələn, ləkinnəl-vələdə qabihun, lakin o oğul, məsələn, çirkindir, qəbahətlidir. Burada da ki, yəni özünüz yəni bir uyğun şeylər qoyarsınız. Məsələn, itmiş mənasını verir. Yəni, məsələn, haçar itmişdir mənasını verəcək. Məsələn, bunları özünüz, məsələn, bura nə qoyacaq? Mə əlimtu ənnəl miftəxə rayəxun. Yəni, bildim ki, haçar itmişdir. Səmiətu, məsələn, səmiətu ənnəl-fəyəranə əzimun. Məsələn, eşitdim ki, sel böyükdür, azim yəni əzəmətlidir, böyükdür. Fəyəran yəni sel mənasıdır. Əl-xədiqətu cəmilətun, ləkinnəl-bustaniyyə muhmilun. Deyir, yəni xədiqə, yəni bağ gözəldir, lakin bustaniyyə, yəni bağban mənasında. Yəni lakin bağban muhmil, yəni etinasızdır, diqqətsizdir. Yəni bağban deyir, lakin bağban diqqətsizdir, məsələn, mənasında işlətmək olar. Burada da lüğət verilir. Tətəəllafu ibarətdir, yəni ibarət olmaq mənasını verir. Tətəəllafu muzari formadadır, qadın cinsində. Eyqantu, yəni yəqin etdim mənasında, yəni bir şey dəqiq bilmək, yəqin bilmək. Lə yəsməhu, imkan vermir, yəni inkar formasında. Dəva-u, dərman. Nafi'un, faydalı. Qasiratun da qadın cinsində, yəni qüsurlu. Nəfərat da ki, qadın cinsindədir. Burada nifrət etdi. Təvəhhəmə fərz etdi. Leytə, kaş ki, iştəqa, həsrətini çəkdi. Əlhəicətu, həyəcanlı və ya dalğalanan mənası da var. Fəracu, qurtuluş. Əl-fəracu, qurtuluş. Təraccə, ümid etdi. Təraccə. Burada da tuəkkidu gücləndirir, kəənnə sanki, yuri o işıq saçır, işıqlandırır, murrun acı, varihun aydın, qalibatında qadın cinsində, yəni qalib, rübbəmə az qala, müfidun faydalı, taliun zahir olan, yətəmənnə arzulayı. Əslində burada arzuladığı keçmiş zamanda yazıb, əslində muzaridir bu, arzulayır, yətəmənnə, yəni arzulayır. Yutəvəqqəu gözləyir yazıb. Əslində burada gözlənilir mənasında olur. Çünki burada məçhuldür. Yutəvəqqəu gözlənilir. Məlum formada bu gözləyir mənasında olacaq. Məsələn, ya fəthəli olsaydı, yətəvəqqəu məlum formada onda gözləyir mənasında olacaqdı. Amma yutəvəqqəu gözlənilir. Adilun, ədalətli. Müşəbbəhətun, bənzəyən, bənzər mənasında. Dərs burada sona çatdı. Salamat qalın.